Salam, xoş gördün Nərmin xanım. Siz hardasa bir neçə müddət öncə bizim təbabətin məhsullarından istifadə eləmişsiniz. Sizin qardaşınız Rövşən müəllim gətirmişdi. O da öz övladında nəticə görmüşdü. Hal-hazırda istəyərdim ki, biraz öncəyə qaydaq. Hansı şikayətləriniz var idi? Tibet məhsullarından sonra hansı nəticələr aldınız? Özünüzü təqdim edin, sonra başlayın, buyurun. Zeynəb adım Nərmindir. Soyadım Zeynəbadır. Məndə baş sıxıntıları, ürək sıxıntıları, bağırsaqla ümumiyyətlə maddələr mübadiləsindən prosesim, problemim olurdu. Və indi Rövşən doktorun yanına gələndən sonra, müalicələrini bir müddət alandan sonra vəziyyətim yaxşılaşdı. İndi şükür yaxşıdır. Sadəcə olaraq biraz sıxıntılarım olur o da ki. Sıxıntılar harada qalıb? Sıxıntılar Ürək nahiyəsində? bəli. Dediniz. Ona qarşı da biz artıq məhsullarımızı verdik. İnşallah o şirkətlərdə gedəcək. Bilirsiniz ki, Doktor Tibetin proqramı dünyada da, Azərbaycanda da 100 günlük proqramdır. 100 günlük proqram nə deməkdir? Təmizləmə, tamamlama və bərpa etmə. Əgər hər bir insan bugünkü vəziyyətdə özünü bu proqrama cəlb etdirsə, o gələcəyin xəstəsi olmayacaq. Amma xəstələnən bizə gələndə biraz təbii ki, zaman çəkir. Siz baxmayaraq ki, təkcə elə bir proqramla demək olar ki, sizdə həm təmizləmə gedib, həm tamamlama, həm də bərpa. Bu günlərdə biz sizi test elədə gördük ki, çox gözəl nəticə var. İnsanlara nə demək istəyərdiniz? Belə bir məhsullarla, belə bir keyfiyyətli məhsullarla bütün Azərbaycan xalqını biz xilas edə bilərikmi? Bütün xəstəliklər üzrə şikayətlərinə görə. Başda ümidləri olsun insanların və etibarı yaxşı həkimlərə, siz kimi yaxşı həkimlərə etibar eləsin, başda Rövşənin həkimi olmaqla və inansınlar, gəlsinlər. Çoxları deyir ki, doktor, sən o şirkətin məhsulunu reklam edirsən, yəqin ki, reklam çəkimsən. Siz necə düşünürsünüz? Mən insanları maarifləndirirəm, düzgün qidalanma, düzgün həyat tərzi, balansın qorunması və harmoniyanın bərpası proqramı. Bu Tibetin proqramıdır. Yəni 21-ci əsrin insanı bunu etməlidir. Mən reklamçıyam, yoxsa insanları maarifləndirən bir mütəxəssisəm? Yox, siz maarifləndiricisiniz, deyərdim doktor. Yəni mən sizləri məcbur eləmirəm ki? Mən özümdən deyə bilərəm ki, mən bunun təsirini gördüm. Bəli. Gördüm və effektini də gördüm. Belə bir keyfiyyətli məhsul dünyanın 30 milyon əhalisinin 100 milyon hər bir nəfəri artıq sağlamlığa qovuşdurub. Bu ildən də Allah qoysa artıq süni biz də internetdə qoşuluruq. Hər evdə Salam, mən Doktor Tibetəm komandası olacaq. Bütün telefonlarda, bütün saytlarda biz olacağıq. Bizi sevənlər bizim yanımıza gələcəklər. Dərmanı sevənlər isə Allah işlərinə aman diləsin. Sağ olun, həmişə sağlam olun. Sağ olun.